Ey gedirsən aparırlar. Get sən kimsən? Danışdığın o sözlərə dillərinə görə səni bütün gün aparırlar. Sən bir kimsən? Bir çıx ortalığa deyən ki mən bu filan kəsin qızıyam. Sən kimsən məlağ eləyəcək? Bu. Dilinə söyüşlər söyür bilir haralara gedir. Bəsdir da ta. Gidə sənə şikayət eləyə. Nə istəyirsən məndən? Atmıram. Bu. Düşmə. Gedim yanına deyir ki gəl hədiyə atmıyım. Niyə atmalıyam ki mən pisliyən adamı, mən söyən adamı? Yox, niyə atmalıyam? Adəlin verilişinə mən niyə jeton atmalıyam? Adəlin mənim bütün günü söhür canısına belə deyilə deyil. Niyə atmalıyam? Burnundan gəlsin. Sən məni gəl versus şodu ucuzdururdun amma sənin burnundan qat irin qat olsun gəlsin. Amma mən sana gəl 5 dənə canavar attım. Harınlamış. Harınlamışsan sən, ey. Mən yox. Qat burnundan gəlsin. Gəl evimdə qalırdı. Nə yaz? Qapımı açmışdım heç sağa. Hamı da söhürdü ki onu nə yüzlə gedib onu. Babaşdan da indi mənə Petrəddin deyirsən. Az Petrəddin sənsən, ey az. Bakı sənin nə mal olduğunu tanıyır. Sən kimsən ki? O düşməndir. Kimsən də bu çıxsın desin ki bu Ləman kimdir? Söhüşkən, əxlaqsız sözlər danışan Ləman. Sən kimsən ki Ləman? Bu TikTokda səni namuslu qeyrətli kimi tanıyırlar. Bu. Sən kimsən ki? Mənim adımı çəkirsən. Atmamışam, yaxşı eləmişəm. Bir səbəb biləm ki, mən atmamışam. Sən kimsən? Biri çıxsın desin, ay, bu Ləman kimdir, kim olub? Kimin qızıdır, kim olub bu? Bütün günü namusla qeyrətdən danışır. Ki, qalq o sənə el desin, xalq desin, ey. Sənin tərbiyəli olub olmaz. Sənin danışığından bilinir elə sən nə sən. Səni gəl sürü eləm. Onu demirlər, gəl sürü görün mənim, deyil şəhərdəyim. Gəl sürü görün. Saçını yolub verirəm əlinə. Mən sürüyəcəymiş. Sən mənim üçün çatandır. Basıb altıma üstünə çıxıb putananı çıxardıram sənin. Onu demirlər, gəl sürüyürlər. Yetərə daş atsan, bəsdir, daş qoturaq oturduğumuz yerdə gəzməyə gəlmişik. Şimdi sən kimsən ki, atmıram sajetonu. Dədənə borcum var. Gəlmiş edin onu atmışsan, atmasa qaytarmışam. Sən kimsən ki, səndən mən uzaq duram, ey. Ay cəma, bedini çıxartdı, mesajlarını qoydu. Yazır ki, git babaşı ilişdir, Sakoya yazı seyfəsini bağla, hamısı bu telifləri. Bedniyə yazıb ki, mən Bedni ilə dalaşdım, dedim ki, Bedni, Allah belanı verməsin, mənim təzikimi qaldırdın. Götürüm onu qaydırıb atıb Bedniyə, kim onu tutdur? Az sən bu sandara, sən mənə dostsan az. Səni kimi dostsan, sən kimlə TikTokda dostluq eləyirsən ki? İki gün yanına gəlsən, səlamınla başlasın ki, xıf sürməyə. Kimsən az sən? Canlı. Yox, sən kimsən bir çıxsın desin ki, bu Ləman kimdir? Söyüş söyən. Cəmaat səninlə danışır, xəbərlərə səni verirlər, məni vermirlər. Pis-pis sözlər danışan. Mən səni kimi çıxıb hərəkətlər edəm. Canlıda onun ağzı söymüşsən, buna söymüşsən, buna yetənə pozluğun deyirsən, buna bunu deyirsən. Bəs sən kimsən? Biri çıxsın desin ki, bu Ləman kimdir? Sən kimsən, az qara meymun. İyindən yanda da durmaq olmur. Sən kimsən, sən evində gəlib qaldım, ödüm ağzıma gəldi. Evinin hamamında saçın tükür bu boyda. Bir malaq elədiyini, bir qədə evinin eşini təmizlə da. Bir qədə evinin eşini təmizlə da, iyi verilir evin. Bir evin təmizlə də qavlarını yu. Qavlarını yu. Kiməsə lağ elədiyini, bir evin eşini təmizlə. Saçın yağın yu. TikTok çəkəndə saçının yağını iyindən yanda da durmaq olmurdu. Bir saçın yağın yu. Qadın xeylağısan, cavan qadınsan. Ona mən lağ elədiyini, bir gitsin. Adın iyilənmişə çıxıb TikTokda. Sən kimsən ki, mən lağ eləyirsən? Kimsən, az atmıram sajeton. Səndən mən uzaqlaşıram. Başa düşürsən, sən pis adamsan. Sən təhlükəli adamsan. Sənin evində gəlib qalmışam, qala bilmədim. Pox, püsür, papaltar orada, saçın tükləri hamam. Görmədim mən bunları. Sən bir malaq elədiyini, onun müqvətini qurdun, bir evin eşiğini təmizlə da qadın olsun. Bir evin eşiğini təmizlə, bir camat görsün ki, bir təmizlik çıxsın. Evin eşiğini təmizlə. Ondan bununla danışıb prim kastlığını, canlını qaldırdığını, evin eşiğini təmizlə, evin eşiğini. Bəsdir ta onun münətini yedin. Sən kimsən ki mənim dəsən? Mənim dəstəkçilərim heç sənin adam yerinə qor ki, sənin dəstəkçilərim bunu deyəcəm. Deyəsən sən verəcək, şikayət eləyəcək səndən. Görək Ləman kimdir bu, Bakıda at oynadır. Deyir, nə bax, az koordinatıflar, şantaj edir. Deyir, onu kim hədiyyə atacaq, onu yıxıb sürüyəcəm, söyəcəm. Söyəsən, qayda var, qanun var. Şikayət eləyəcək səndən. Sən ki, mənə ağırdın bir evin eşini təmizlə. Evini təmizlə. Timadan qorxdun, dala verdin, ey dala. Çünki başara bilmədin ondan.
Dal indi düşdü mənim üstümə. Sakosu bir yandan, o birisi bir yandan. Niyası, bir çıxandan şeydir. Bu yandan, bu yandan. Sən kimsən ki? Ay qadan alım, əl çəkmir mənlə. Qurban olum sizə, əl çəkmir. Madir gəlib hədiyə atmayıb. Saniyə hədiyə atmalıyım. Saatdım, elə get dostlarıma, tanışlarıma taramdan. Sən düşmənsən bala. Gəl mənim evimdə yatırsan, yeyirsən, içirsən, gedib mənim damca danışsan. Mənə tələ qurursan, səs yazıb atırsan bedniyə. Bu, bedni sənin mesajını mənim qabağıma qoydu. Dedi, oynama. Sənlə oynayıram, heç mənim ekranımı da tıklamırlar. Ki, bu şeydir, sən mənim bedni sübut elədim. Ki, o qadından uzaqdır, o səni tutturmaq istəyir. O səni iliştirmək istəyir. Bir dəfə mənim başımı oyuna açdın. Yazıq adamam, kimin kimsən də yoxdur. Git çəkil də qadan alım. Git kiminlə oynayırsan oyna da. Məndən əl çək, məndən danışma. Əl çək məndən. Ha, sən neyinirəm mən? Bu, düşünürsən. Bəsdə də bu TikTokda. Onun nəsə bu TikTokdan yox eləmirlər. Bəsdə də çıx get işinlə oldu. Sana qalmışam az. Atmıram da, mən Adel mənim düşmənimdir az qala. Mənim pisliyirsə, mənim yaxşımı qoy, pisimi danışsa, o yüzden mənim düşməndir. Məndən əl çək. Bu. Deyir evim açsın. Sən mənim evimdən çıxmır. Demə sən evinə bir dəfə gəlmişəm. Sən mənim evimdə qalırsan. Sən mənim başını qorsan bu sinəmə. Tülkü. Sonra gelip Petrettin deyir mi ha? Qoynuma girəndə elə demirdin qucaqlayanda başını sinəmə qoyanda. Qayıtlar var. Qucaqlayanda elə demirdin. Elə demirdin. Elə bədən sən alaşam. Deyəcək sağa gedir. Sənin bir sevgilin var yanı. Bir yanına gələn var sənin. Ma yenə də deyirəm. Lağ elədiyini. Qanışlı ged evin eşiğini təmizlə. İt günündədir. Başa düşürsən. Evin eşiğini təmizlə. Bir dinlə də yeyə çıxışdır sən. Hamı sənin üz döndərir. Bir şey. O verişdə də sahilə bilsin, sağ tutdurlar ki, reyting götürsən, saxlayırlar ki, biraz ona mına ilişirsən, canını qalxır. Sən bir dəstəkçin olsa, sıralamada 5-də 10 dolarsın. Bir o atanır gəlsin bir dəfə sən canlı yayınında atsın da sağa. Nə istəyirsən az mənlə? Timan adını çəkirsən. Timan dəstəkçisi hamı bilir ki, enigmatikdə o mağa datır, ona datır. Nə istəyirsən? Yox, nə, bu qıza ki bir sual verən yoxdur ki, bundan nə istəyir? Sən onu uzaqlaşıb da. Bedni sübutu qoydu qabağına ki, bu qız sənin torbanı deymək istəyir. Sən paxılsan da, mənə hədiyə gəlir, mənim gözün götürmür, onun canlısı qalxır, ona gedib girişirsən, mən gedib sən kimi kiməsə girişmək, Jesse qalxır, gedib Jesse-yə girişirsən, bu birisi Adəm qalxır, gedib Adəmə girişirsən, sonra Adəmi versən 102-yə, mən bu dedi, sonra gedib girişirsən. Asıl sənin neçə sifətin var? Özün də demişdin, deyirim, olsa mənim bir sifətim var da. Əl çək də bala mənlə. Qoy rahat yaşayım da. Mənim evimi kim düzəldir, eşimi kim düzəldir. Valla sən 5 ildə, 10 ildə TikTokdasan, nələr nələr yığmısan altına. Ay kirədə qalıram, ay kirədə qalıram. Altın doldu pulla. 20 min kimlərə borç vermişsən. Bu. Sən TikToka girəndə, mən qarşıqda oturub ulduz sayırdım. Sayım onda 100 takibim vardı sən TikToklarda gəzəndə. Nə istəyirsən? Gözün götürmür mənə, deyir evin eşini düzəldir. Yaxşı eləyib düzəltmişəm. Dədəyin pulu ilə düzəltmişəm, yoxsa nənəyin pulu ilə düzəltmişəm. Dəstəkçilərim, izləyicilərim sağ olsun.